Lotu Gülü'nün dəfn olunacağı yer açıqlandı. Kriminal aləmdə Lotu Gülü adı ilə tanınan Nadir Səlifovun cənazəsinin Azərbaycana gətirilməsi istiqamətində iş aparılır. Bu barədə Publika Aza Kriminal Avtoritetin ailəsinə yaxın şəxslər bildiriblər. Qeyd edilib ki, cənazənin Türkiyədən şəxsi təyyarə ilə gətirilməsi və dəfn mərasiminin Bakı şəhərinin Sabunçu rayonu ərazisində keçirilməsi nəzərdə tutulub. Cənazənin nə vaxt gətiriləcəyi, dəfn və yas mərasiminin hansı şəraitdə keçiriləcəyi ilə bağlı hələlik dəqiq məlumat yoxdur. Qeyd edək ki, Nadir Səlifov ötən gecə Antalyanın Serik qəsəbəsində yerləşən otelin restoranında şam yeməyi zamanı güllə ilə başından vurulub. O, xəstəxanaya çatdırılsa da həyatını xilas etmək mümkün olmayıb. Qətli törədən şəxsin Lotu Gülünün yaxın çevrəsindən olan Xan Əhmədli Niski olduğu bildirilir.